Pərvinaz xanım nə olub? Üçün. Həkim nə dedi ki? Nigar xanımın vəziyyəti pis deyil. Nigar nədir? Axşam Ennur dedi ki, Nigar xanım ağrıyır, bu gün sizi xəstəxanaya aparacaq. Bayaq görəndə ki, tək gəlirsiniz, fikirləşdim, yəqin qızınız özünü pis hiss elədiyi üçün evdən çıxartmadınız. Ennur qələt eləyir. Nigara nə olub ki? Mən özüm ağrıyıram. Nə bilim, oğlum. İndi də analizdən ötürü qan verdim, yəqin ona görədir. Başım əyrənir. Allah şərfanızı versin.